Salam əziz izləyicilər. Mətbəx Resepləri kanalımıza xoş gəldiniz. Əziz izləyicilərim, mən bugün buğlama pişirəcəm. Onu sizinlə bölüşmək istəyirəm. Buğlama quzu ətindəndir, körpə quzu ətidir. Gördüyünüz kimi lazım olan ərzaqlarımız ət, pomidor, soğan, biber, kəkotu, duz, istot. Soğan səpirəm. Pomidor qoyuruq bir iki dənə. Sonra sümüklü ətlərimizi altından düzürük. Gördüyünüz kimi kəkotunu, duzu, istotu. Zövqə görə bir dənə də acı biber qoyuram. Pomidorları düzürəm. Kırmızı cərgə ətimizi düzürük. Və düzəndə biraz üstündən basmaq lazımdır ki. Bir iki dilim də limonu atıram. Məzə üçün. Bir dənə belə parmesan qoyuram üstünə. Qapağın ağzına belə dəsmal qoyuram. Belə möhkəm örtürəm ki, bu çölə çıxmasın. 2 saat vamxodda pişəcək. Gördüyünüz kimi xörəyimiz qaynayır. Yəni bunun ağzını çox açmaq lazım deyil. Ona görə möhkəm belə qapadırıq ki, boğu çölə çıxmaz. Artıq buğlamamız hazırdır. Gördüyünüz kimi gözəl pişib. Ətri lap gözəl. Yəqin ki, ətri kimi tamı da gözəl olar. Nerede sen? Oraya gel bak, sonra gelsin bana.